Salam hörmətli izləyicilər. Bu dəfəki qonağımız tədqiqatçı, tarixçi, yazıcı Araz Şəhərlidir. Araz bəy, xoş gördük. Hoş gördük Səxavət bəy. Araz bəy, İran ətrafında proseslər davam eləyir. Ümumiyyətlə, İranın vurulacağı, vurulmayacağı məsələsi hələ də gündəmdən düşməyib. Çünki faktiki olaraq göndərilən gəmilər hamısı yaxın ərazidə yerləşir. Trump da bəyan elədi və bildirdi ki, İranla Omanda, İranın tələbi Oman oldu. Əvvəl Türkiyədə danışıqlar olacaqdı, amma İran Omanı seçdi. Omanda bir danışıqlar bir prosesi olacaq və bundan sonra qərar veriləcək. Həm buna fikrinizi bildirərsiniz, həm də əsas məsələlərdən biri nədir? Ümumiyyətlə, İranda sanki nəsə yetişib, yəni buna bir çoxları deyirlər, rejimin dəyişməsi yetişib, bir çoxları deyirlər, rejimin qabıq dəyişməsi yetişib. İranda sanki hansısa bir proseslər baş verəcək. Bu, xarici müdaxilə baş verərsə, hansı istiqamətə gedə bilər? Yox, proses xaricdən yox. Məsələn, xarici müdaxilə baş verər, cəmiyyət birləşər, amma daxildən baş verərsə, hansı istiqamətə gedər? Bu məsələyə qiymət vermək üçün biz, daha doğrusu, zərbə vurulacaq, vurulmayacaq məsələsinə tarixi təcrübəyə müraciət eləməliyik. Yadca salım bir məsələni, deməli, İraq əməliyyatı, deməli, Səhrada Tufan əməliyyatı. Səhrada Tufan əməliyyatını keçirməkdən ötürü Səddam Hüseynə qarşı birinci mərhələdə bunlar İraq qoşunların Küveytdən vurdular, çıxartdılar. İkinci mərhələdə 2000-ci ildən sonra deməli İraqın özünü ümumiyyətlə ələ keçirdilər. Çox böyük bir qüvvə yığmışdılar. Hədsiz dərəcədə böyük bir qüvvə. Nəhəng koalisiya formalaşdırmışdılar. Dünyanın bir çox ölkələri, qüdrətli ölkələri, təkcə Amerika yox, digər ölkələr də bu koalisiyada iştirak eləyirdi. Halbuki İraq indiki İrandan qat-qat zəif idi. Dəfələrlə zəif idi. Bu onu göstərir ki, yəni bugün Amerikanın o İran körfəzinə tərəf yönəltdiyi donanma, qüvvə yetərli deyil. Yəni İranda həlledici zərbə vurmaqdan ötürü bu yetərli qüvvə deyil. Yəni heç nəyə dəyişə bilməyəcəklər. Ümumiyyətlə, keçən dəfəki söhbətimizdə də mənim o müəyyən yazılarım var da, sizə göndərmişdim. O 3 ya 4 yazım olub. Onların hamısında deməli göstərdik ki, bütün variantlarda sanki Amerikanın tədbirləri, yəni İrana qarşı görəcəyi tədbirlər əvvəlcədən bəri başdan bloklanıb. Yəni nəticəsi olmayacaq bunların. İndi bir anlıq təsəvvür eləyək. Amerika deməli İranın yüksək rütbəli zabitlərin, nə bilim komandirlərin, generalların, ruhanilərin vurdu. Nə dəyişir? Yenilərini təyin eləyəcəklər və yenə də fəaliyyətlərini davam eləyəcəklər. İkinci, məsələn, bunu İsrailli ekspert demişdi. Sonra bizdə də bəzi belə deyək də siyasi ekspertlər ona istinadla belə bir fikir söylədilər ki, 2-3 obyekti vurmaqla Amerika, İranın bir neçə iqtisadi obyekti var, onunla da İranı qoyar diz üstə. Amma indi məsələ burasındadır ki, axı İran bir dənə Hörmüz boğazını bağlasa, bunun cavabında bütün dünya iqtisadiyyatı kollaps vəziyyətinə düşəcək. Yəni bu da cavab verə bilir axı. Yaxud bir variant da var idi də, məsələn, Kürdistanda, Bəlucistanda o deməli Ərəb dənizindən hər iki ərazini Amerika vura bilər. Orada müəyyən obyektləri vurur və yerli qüvvələr, orada deməli o Bəluşlarla Kürdlər, bir də onlara qoşulan monarxistlər və yaxud da mücahidlər, İran xalqının mücahidləri müəyyən məntəqələri ələ keçirirlər. Sonra nə edəcəklər? Yəni heç bir variantda alınmır. Bunun əsas səbəbi də odur ki, İran həddindən artıq böyükdür. Ərazi baxımından, yəni kifayət qədər. Dünyada 17-ci ölkədir ərazisinə görə. İndi gəlirik o məsələyə ki, iki deməli istiqamətdən götürək. Bir o siz dediyiniz kimi də, yəni deməli zərbə xaricdən vurulur.
xaricdən vurmaqla hakimiyyət dəyişilir. Xaricdən vurub hakimiyyəti dəyişsələr, sonra o hakimiyyəti hələ saxlamaq məsələsi çıxır ortaya. Amerika onu çünki Əfqanistanda elədi. 2001-ci ildə girdilər Əfqanistana və 2000 səhv eləmirəmsə 19 yoxsa 2021-ci ildə Əfqanistandan çıxdılar. Elə Trump'ın o prezidentliyinin son dönəmləri idi səhv eləmirəmsə. Yoxsa deməli Əfqanistandan çıxdılar. 20 ilə yaxın orada mübarizə apardılar, çıxdılar. İndi kim qarantiya verir ki, İranda məsələn həmin o Sepahın tərəfdarları, Bəsizin tərəfdarları eyni şəkildə Taliban kimi döyüşməyəcəklər. Buna heç bir qarantiya yoxdur, yəni belə də gedəcək. İkinci məsələ daxildən olsa necə ola bilər, dəyişə bilər. Daxildən olsa yenə də burada bir real mən bir şey görmürəm. Yəni daxildən dəyişə bilərmi? Daxildən də dəyişməyəcək. İndiki vəziyyətdə dəyişməyəcək. Yəni bu məsələdə Amerikanın, Trump'ın heç bir şansı yoxdur. Bunlar Brzezinskinin vaxtı ilə Amerika prezidentlərinə məsləhəti var idi. Bunun deməli böyük şahmat lövhəsi əsərində göstərirdi. Orada yazmışdı ki, İranla münaqişələrdən çəkinin və onunla münasibətləri 1960-cı illər səviyyəsinə qaytarmağa çalışın. Əks təqdirdə 3-cü Dünya müharibəsi ola bilər. 3-cü Dünya müharibəsi İranla olmayacaq. Yəni İran 3-cü Dünya müharibəsini törətmə iqtidarında olan ölkə deyil. Amma İranda bunlar vəziyyəti indiki formada dəyişməyə çalışsalar, bu böyük bir qlobal fəlakətə gətirib çıxaracaq. Aydın məsələdir. Və siz Trump'la bağlı fikrinizi bildirdiniz. Ümumiyyətlə, bir çoxları son dönəmlər Amerikanın aqressiyasının artmağının ən azından göstərirlər. Çünki Amerika, məsələn, Trump gələndən açıq-açıq Kanada ilə bağlı fikir dedi, Grenlandiya ilə, Panama ilə bağlı, Venezuela'da əməliyyat keçirdi və İran, indi hətta Kuba məsələsi çıxıb ortalığa. Ümumiyyətlə, Trump'ı necə xarakterizə edərdiniz? Yəni, stabil siyasətçidir, yoxsa bildiyimiz biznes təfəkkürü ilə alındısa, yəni alınacaq, alınmadısa çəkilib gedəcək. Necə xarakterizə edərdiniz? Ümumiyyətlə, Trump haqqında məlumatları gərək yadımıza salaq. Deməli, birinci prezidentliyi dövründə Trump'ın onu hətta Rusiya kəşfiyyatı ilə əməkdaşlıqda ittiham eləmişdilər və son dövrlərə qədər bununla bağlı araşdırmalar gedirdi Amerikanın özündə. Səhv eləmirəmsə, indi də davam edir hansısa səviyyədə. Amma faktiki olaraq, yəni bu araşdırmalar son 15 ildir ki, 14 ildir ki, bu araşdırmalar bax belə də gedir, davam edir. Sual belə çıxır da, yəni ortaya ki, faktiki dediyiniz budur ki, sistemli fəaliyyət göstərir, yoxsa yox. Kaotik fəaliyyət göstərir. Burada sistem yoxdur. Nəyə görə? Bir dənə misal çəkim, maraqlı misaldır. Bayaqları Əfqanistandan danışdıq. Amerika Əfqanistana niyə girmişdi? Özümüzə belə bir sual verək. 2001-ci ildə. Formal əsas buydu. Deməli, Usama bin Laden Amerikada terror aktını törədəndən sonra qasıb gizlənmişdi Tora Bora mağaralarında. Onu cəzalandırmaqdan ötürü Amerikanlar gəldilər Əfqanistana. Əvvəl Talibandan tələb elədilər ki, Usamanı bizə təhvil ver. Taliban imtina elədi. Ondan sonra deməli yenə də koalisiya formalaşdırıb girdilər Əfqanistana. Və 20 ilə yaxın qaldılar. Bu bunun formal, rəsmi tərəfidir. Amma əslində biz xəritəyə baxsaq, görərik ki, Əfqanistan strateji cəhətdən çox vacib, əhəmiyyətli bir yerdir. Əfqanistan ərazisinə girməklə həm İran sərhədlərinə çıxırsan, həm də Orta Asiyanın sərhədlərinə yaxınlaşırsan. Faktiki dayanırsan onlarla sərhəddə. Eyni zamanda Çinlə İran arasında da tam da olmasa müəyyən qədər həmin ərazini də götürürsən. Yəni Pakistan qalır, Pakistanla körpü kimi Pakistan qalır. Amma bu tərəfdən də Əfqanistan ərazisini götürürsən.
Deməli, Amerikanın əsas məqsədi nə idi? Amerikanın əsas məqsədi gələcəkdə İrana təsir göstərmək idi. O cümlədən İrana təsir göstərmək idi. Mən. Amerika burada neynədir? 1979-cu ildə SSR-nin elədiyini təkrarlayırdı. 79-cu ildə SSR niyə Əfqanistana girdi? Çoxlu teoriyalar var da, nə bilim, okeanlara yaxınlaşmaq istəyirdi yenə də, Əfqanistana girməklə, amma biz baxırıq bunun tarixinə. Deməli, 79-cu il ərəfəsində hansı hadisələr baş verib? 79-cu ildə İranda İslam inqilabı baş verdi. İslam inqilabının hərəkət verici qüvvələri kimləri idi? Birin bilirik, İslamçılar idi. İkincisi, nisbətən zəif tərəfi, demokratlar idi, qərb-pərəst demokrat. Üçüncü, İslamçılar qədər güclü olan hissəsi solçular idi. Solçular və kommunistlər. Əfqanistana girməklə aypara şəklində İranı götürmüşdü mühasirəyə. Bunu Amerika çox gözəl başa düşdü, dərk elədi. Ona görə də şahın generallarına tapşırdılar ki, İslamçılarla konfrontasiyaya girməyin. Hakimiyyəti təhvil verin. Niyə? Çünki konfrontasiyaya girsəydilər, silahlı münaqişə başlasaydı, hər iki tərəf zəifləyəcəkdi. İran ordusunun onsuz da gücü yox idi, qala bilməyəcəkdi. Amma axırıncı gücündə İslamçıların üzərində sınayıb, İslamçıları zəiflədəcəkdi. İslamçılar da zəifləyəndə solçular güclənəcəkdilər. SSR də böyründə idi, maliyyə axını gələcəkdi, kifayət qədər maliyyə axını gələcəkdi. Və İranda hakimiyyəti onlar götürəcəkdilər. Amerika bilmirdi ki, İranda mollalar tutaq ki, hakimiyyətə gələndə deməyəcəklər ki, Amerikaya ölüm. Onu gözəl bilirdi. Amma Amerika İrandan neçə kilometr aralıda yerləşir, SSR-in neçə kilometr aralıda yerləşir. Xomeynin dövründə şuar belə idi də, böyük şeytana ölüm, bir də kiçik şeytana ölüm. Böyük şeytan deyəndə Amerikanı nəzərdə tuturdular, kiçik şeytan deyəndə SSR-ni. Amma SSR axı böyründə idi, yanında idi. Sərhəddə idi. Sərhəddə olduğuna görə deməli ən böyük düşmənçilik kimlə gedəcəkdi? SSR ilə gedəcəkdi. Bunu gözəl başa düşürdü Amerika. Ona görə də sakitcə İrandan çıxdı. İrandan çıxdı və imkan verdi ki, orada dindarlar, belə deyək də, o ruhanilər hakimiyyətə gəlsinlər. Hakimiyyətə gəldilər, düzdür, itirdi. Şah dövründəki münasibətləri itirdi. Sonra İsrailə əsas 79-cu ilə qədər neft verən ölkə İran idi. Pəhləvi. Onu itirdi. Daha artıq xərcləri çıxdı həmin nefti aparmaqdan ötürü, daşımaqdan ötürü. Çünki ərəb ölkələri neft satmırdılar İsrailə. Bunların hamısını itirdi. Amma daha çox itirə bilərdi də. Məsələn, əgər təsəvvür edin, İran Sovet Sosialist Respublikası qurulsaydı, nə olacaqdı? Özdə bunun təcrübəsi də var idi da. 1920-ci ildə, 21-ci ildə Gilan ərazisində Sovet qoşunları girib İran Sovet Sosialist Respublikasını qurmuşdular. Bu adı altında qurmuşdular. İndi 2001-ci ildə Amerika ordusu ki, Əfqanistana girdi, məqsəd buydu. Rusiyanın Orta Asiya, o yumşaq qarın deyirlər də, həmin hissədən zərbə vura bilər. Orta Asiya sərhədləri xəttinə çıxmaq, bu tərəfdən də İrana çıxmaq. İraqı da götürüb. 79-cu ildə Səddam Hüseyn SSR-nin müttəfiqi idi. Yəni, İranı bax, belə götürmüşdülər mühasirəyə, əhatəyə almışdılar. Amma 2001-ci ildə, 2002-ci ildə artıq vəziyyət dəyişmişdi. Bunlar İranı iki tərəfdən götürmüşdülər mühasirəyə. Amma 2020-ci yoxsa 21-ci ildə nə baş verdi? Trump götürdü Əfqanistandan qoşunları çıxartdı. Biden çıxartdı. Bəli. Biden deməli Əfqanistandan qoşunları çıxartdı. Bidenin qoşunları çıxartmasından sonra artıq biz baxırıq ki, ümumiyyətlə Trump, Biden, Trump. Bu üç dövr faktiki bir-birinin təkrarıdır. Yəni demək olar ki, eyni siyasət aparırlar. Baxmayaraq ki, Biden demokratdır, Demokrat Partiyasını təmsil eləyir. Onun siyasəti bir balaca fərqlənirdi də, ritorika sərt deyildi. 2026-cı ildə Amerika gəlib qoşunları yığıb Əfqanistandan çıxıblar. İndi gəlib Ərəb dənizində qoşunları yığıb. Bu bilirsiniz nə yaxşıyır? O daldan atılan daşı. Sən böyük bir imkanı artıq əldən vermirsən.
Yəni Əfqanistandan çıxmısan. Və ardınca da deməli xaotik bəyanatlar. Hə. Narahat olmayın, yoldayıq, gəlirik, qalxın ayağa, cəmaət qalxdı ayağa orada o etirazçılar. İndi qırılan qırıldı, nə bilim tutulan tutuldu, qaçan qaçdı. Baxdılar ki, Amerika yoxdur. Trump'ın köməkçiləri də deyirlər ki, biz dəstək vermişik sizə. Nə ilə dəstək vermişsiniz? İndi bax bu İran müxalifəti də soruşur ki, bəs nə ilə dəstək verdiniz bizə? Niyə bizi qırdırdınız? Bir neçə mərhələdə verdiniz qırğına. İndi bəziləri belə bir fikirdə söyləyirlər ki, ola bilsin ki, həmin o həm əvvəlki etirazlar, keçən ilki etirazlar, həm də bu ilki etirazlar kəşfiyyat döyüşüdür də, kəşfiyyatla aparılan döyüşdür. Məqsədli şəkildə müəyyən bir qüvvə çıxarılır atəş nöqtəsinə, atəş düşmənin qabağına ki, onlar onu vursunlar. Vurandan sonra həmin o atəş nöqtələri müəyyənləşdirilir, o nöqtələr sonra məhv edilir. Amma indi sual çıxır ortaya ki, burada hansı nöqtələri məhv eləyəcəklər, necə məhv eləyəcəklər? Hansı nöqtə, sən nə bilirsən ki, bunu vuran hansı hissədir, bu sabahları sənin qabağına çıxan, 3-cü dalğanın qabağına çıxan hansı hissə olacaq? Doğru. Doğru. Və burada təbii ki, misal üçün, İranda əgər İranla bağlı hansısa bir proses baş verərsə, burada Cənubi Qafqaz da təhlükə altında olacaq, təhdid altında olacaq ən azından və Azərbaycan tərəfinin faktiki olaraq soyuqqanlı və İrana öz ərazisindən istifadə edilməyəcəyinə bağlı qarantiya verməsi və bu kimi məsələlər var ortalıqda. Burada biz Azərbaycan tərəfindən də baxaq bu proseslərə. Ümumiyyətlə, Azərbaycan üçün bu proseslərdən hansı daha sərfəlidir? İranın parçalanması mı? İranın xaricdən İrana müdaxilə olunub nəyinsə dəyişdirilməsi mi? Daxildən hansısa bir proseslərin baş verməsi mi? Ümumiyyətlə, Azərbaycan, yəni burada önəmli olan məsələ nədir? Azərbaycan buradan məsəl üçün necə qazançlı çıxa bilər? Biz bunu hesablamalıyıq. Burada nə görürsünüz? Azərbaycanla bağlı məsələdə bizim diqqətli olacağımız bir sıra vacib amillər var. Bunlar nədir? Birincisi, İranın indiki rəhbərliyinin, indiki iqtidarının getməsi hesablayaq ki, hansı nəticələrə gətirə bilər? Yəni, kimlər gələ bilərlər İranda hakimiyyətə? Bir variant, deməli, gələ bilər hakimiyyətə yenə də ruhanilər, amma artıq qərblə əməkdaşlığa razılıq verən din xadimləri. Bunlar ola bilər. Sizə deyim ki, əslində qərb üçün məqbul variantdır. Nəyə görə? Bugün İsrail, xüsusilə İsrail və qərb ölkələrinin bəziləri də sünni üçbucağı deyirlər, yoxsa sünni yaşıllar ittifaqı deyirlər. Bax, belə bir ittifaqın formalaşmasından narahatdılar. Həddindən artıq narahatdılar. Əvvəl istəyir Şiə koalisiyası olsun, istəyir proqnozlaşdırılan sünni koalisiyası olsun. Buna qarşı Kürd faktorunu qoymaq istəyirdilər. Yəni, böyük bir Kürd dövləti yaratmaq istəyirdilər və hesab edirdilər ki, həmin dövlət müsəlman dövləti olsa da müəyyən şərtlər daxilində İsraillə əməkdaşlıq eləyəcək və əl-ələ verib belə regionda öz güzəranlarını sürəcəklər də hər iki tərəf. Amma indi biraz qeyri-real görünür bu. Xüsusilə Türkiyənin mövqeyinə görə, ərəb ölkələrinin münasibətinə görə və Amerika özü də Suriyada ərəblərə və türklərə güzəştlər elədi bu istiqamətdə. Yəni, imkan vermədilər Kürd dövlətinin belə tezliklə formalaşmasına. Kürd dövləti yarana bilməz, yəni bu vəziyyətdə yarana bilməz. Məqbul variant amma həmin o yaşıllar ittifaqına əks qütbdə dayanacaq Şiə koalisiyasıdır. Bir növ belə bir koalisiya formalaşsa, indiki rejim gedib, yerinə yeni bir rejim formalaşsa, həmin rejim də qərblə əməkdaşlıq eləsə, nəticə nə olacaq? Nəticə bu olacaq ki,
Sünni-şiə düşmənçiliyi qızışacaq. Bu həmişə imperialistlərin, belə deyək də, o qərb imperialistlərinin ən arzuladığı, o ən çox üstünlük verdikləri variantlardan biridir. Bu reallaşacaq. Faktiki olaraq İraqdakı, İran həmin o mahiyyətini saxlayacaq. İraqdakı, Livandakı, Yəməndəki qruplara da yardımını göstərəcək və sünni-şiə ixtilafları başlayacaq. Bax, bu bir variant budur. Mümkün variant. İndi gəlin baxaq, bundan Azərbaycan xeyir götürə bilər Səxavət bəy, yoxsa yox? Bizə nə xeyir olur? Mümkün deyil. Heç cür mümkün deyil. Təbii şəkildə İranın deməli Azərbaycanda apardığı o məhzəblər arası düşmənçilik siyasəti başlayacaq həyata keçirilməyə, aparacağı siyasət gerçəkləşəcək, reallaşacaq və üstəlik də Qərb də buna dəstək verəcək bacardığı qədər. Azərbaycanda birinci problem sünni-şiə ixtilafı salmağa çalışacaqlar. İkinci problem Azərbaycan Türkiyənin strateji tərəfdarıdır. Türkiyəyə dəyən zərbə bizə də dəyir. İkinci problem bu olacaq. Bu bir variantdır. Yəni, nəzərdə tutduğumuz bir variantdır. İkinci variant, təsəvvür edin, İranda hakimiyyətə gəldi demokratlar. Ümumiyyətlə, bu İslam rejimi də yıxıldı, tam şəkildə yıxıldı, hakimiyyətə gəldi demokratlar. Bunlar neyniyəcəklər yenə? İranda hakimiyyətə keçən dəfə də dedim, kim gəlir gəlsin, onlar İran dövlətinin maraqlarını çalışacaqlar, yeritsinlər. Kim gəlir gəlsin, fərqi yoxdur. İstəyir demokratlar gəlsin, istəyir şah tərəfdarları gəlsin, şahlıq tərəfdarları gəlsin, istəyir dindarlar gəlsin. Çünki bu İran dövləti 2500 ildir ki, 2800 ildir ki, eyni coğrafiyada mövcuddur. Bunun ənənələri var. Ona görə də çalışacaqlar. O da keçən dəfə dedik də, bu Özbəkistanla bağlı, Tacikistanla bağlı, Türkmenistanla bağlı, Qafqazla bağlı bunların iddiaları var. Bir məsələni də deyim. Biz bəzən narazılıq edirik. Deyirik ki, İran rejiminin o telekanalı var, səhər telekanalı. 17 Qafqaz şəhəri, 17 yoxsa 18 Qafqaz şəhəri ifadəsini tez-tez işlədirlər. Yəni Azərbaycan sözünü demir ha. Bəzən Azərbaycan sözünü də demirlər. Deyirlər ki, 17 Qafqaz şəhəri. 17 Qafqaz şəhərinin arasında Dərbənddə var, İrəvanda var, Tiflisdə var. Yəni bunların hamısı bunun içindədir. 17 Qafqaz şəhəri ifadəsini bu İran rejimi ixtira eləməyib. Bunu Rıza Pəhləvinin dövründə fikirləşiblər. Məhəmməd Rıza Şah Azərbaycanlılara bunu bəzi kəsimlərə bunu həqiqətən başa salmaq olmur. Yəni bu məsələ təkcə Azərbaycan məsələsi deyil. Əslində İranın faktiki olaraq o siyasəti dediyiniz siyasəti ümumiyyətlə Cənubi Qafqazla, hətta Rusiya ərazisinə qədər gedib çıxırlar. Yəni Dərbəndə qədər gedib çıxırlar. Bəli. Deyir ki, Dərbənd İranın nöqteyi nəzəri belədir də, indiki rejimdən getmir söhbət. Ümumi qlobal şəkildə geniş miqyasda İranın. Dərbənd bizim axırıncı şəhərimizdir. Rusiya ilə sərhəddə. Ondan sonra Dağıstan bufer zonası olmalıdır. Dağıstan və Şimali Qafqaz. Ora bufer zonası olmalıdır və Rusiya qalmalıdır o tərəfdə. Və tarixən də biz baxsaq, görürük ki, həmişə bu coğrafiyada bunların arasında müharibə gedib, mübarizə gedib. Sasanilər dövründən, Əhəmənilər dövründən, hələ o Daranın Skif çöllərinə yürüşləri var, sonra Skiflərin bu tərəfə yürüşləri var və daimi olaraq həmin o konflikt gedib. Hətta maraqlı bir şey deyim Səxavət bəy. Deməli, Monqollar Azərbaycanı işğal edəndən sonra Azərbaycanda Elxanilər dövləti qurulur. Rus ərazisində isə Qızıl Orda. Qızıl Ordu ilə Elxanilər arasında Qafqaz uğrunda səhv eləmirəmsə 100 ilə yaxın müharibə gedib, qanlı müharibələr gedib. 100 ilə yaxın, eyni xəttə. Gah bunlar qalib gəliblər, gah bu biri tərəf qalib gəlib. Hər dəfə bax bu müharibələr gedib. Eyni zamanda Türkiyə ilə İran arasında da axırıncı müharibə olub 1821-ci ildə. Qacarlarla
Osmanlılar arasında. İndi sual yaranır ki, bəs yaxşı bu 1821-23-cü illərdən sonra nə baş verdi ki, Türkiyə ilə Allah'a min şükür olsun ki, Türkiyə ilə İran arasında bugüne kadar bir dənə müharibə olmayıb. İndi kiçik sərhəd konfliktləri olub, o bütün Evet. dövlətlər arasında olur. 1821-dən 23-cü ildən 2026-cı ilə qədər, yəni bir dənə də ciddi konflikt olmayıb. Səbəb nədir? İki dənə səbəb var idi bunlar arasında müharibənin. Daha doğrusu üç səbəbi var idi. Birinci səbəb Qafqaz idi. İkinci səbəb İraq idi. Üçüncü səbəb Anadolu idi. Şərqi Anadolu. Qafqazı Rusiya tutmuşdu. Ona görə konflikt üçün bu səbəb aradan qalxdı. İraqı İngilislər ayırdılar vaxtında, aldılar, müstəqil elədilər ki, bu iki dövlət bir-biri ilə vuruşmasın. Mən. Anadolu da başa düşdülər ki, bərəkətsiz elə bir barlı, bəhərli yer deyil də, o quru, sərt iqlimi olan ərazidir. Ondan ötürü Şərqi Anadoludan ötürü vuruşmağa dəyməz. Amma Rusiya ilə bunlar arasında, hər iki qüvvə arasında, yəni həm Osmanlının varisi arasında, həm Səfəvilərin varisləri arasında konflikt üçün kifayət qədər əsas və səbəb var. Yəni sabahları bu ərazilər yenə də müharibə meydanına çevrilə bilər, mübarizə meydanına çevrilə bilər. İstənilən halda əgər mübarizə gedirsə, iki dövlətin arasında şiddətlənirsə, bunun zərərin orada yaşayan insanlar çəkirlər. Təbii. Orada mövcud olan dövlət çəkir. Ona görə iki variantın ikisi də bizim xeyrimizə deyil. Mən şəxsən qəbul elədim. Və digər bir məsələ. Çini qoyaq bir kənara. Çinin təbii ki maraqları var. ABŞ-İran belə deyək də gərginlik fonunda dəstək verəcək. Amma siz də dediniz, tarix də bunu göstərir və əslində İranın hələ düzdür, məsələn hansısa bir kanallar vasitəsilə və yaxud da ki media vasitəsilə Cənubi Qafqaza, hətta Qafqaza, Şimali Qafqaza belə iddiaları olsa da, əslində Rusiya ilə toqquşmaqdan çəkindikləri üçün və yaxud da ki, deyərdim, əməkdaşlıqları üçün, çünki nüvə sahəsində, uranium və digər sahələrdə bir əməkdaşlıqları var. Amma etiraf eləmək lazımdır ki, hələ də rəqibdirlər. Yəni Cənubi Qafqazda, misal üçün, ən azından İran Gürcüstandakı Azərbaycanlıları götürdü. Yəni faktik olaraq dini baxımdan götürdü, tamamilə oranı İslamlaşdırdı. Yəni biz bilirdik də oranın cəmaatı daha çox nəyə meyilli idi. İndi artıq tamamilə din, orada artıq hətta orada bildiyim qədər də məsciddə molları belə İrandan hansısa şəhərlərdən təyin edirlər. İndi burada əsas məsələ odur. İran Rusiya rəqib olsa da İran əgər hansısa bir gərginlik fonunda Rusiya nə qədər dəstək verəcək və bu dəstəyin qarşılığında nə alacaq? Rusiya, mənə elə gəlir ki, Rusiya İrana elə bir güclü dəstək verə bilməz. Vermə iqtidarında deyil. Bugün əsas dəstəyi İrana verən Çindir. Bəzən Çini biraz zəif qiymətləndirirlər. Deyirlər ki, Çin həmişə yumuşaq gücə arxalanır, heç vaxt konfliktə getmir, heç vaxt vəziyyəti gərginləşdirmir, həmişə geri çəkilir. Amma bir məsələ, tarixdən bir misal hamının yadından çıxır. Amerika ordusunun qabağına nizami qoşunları yeridib, onunla tam miqyaslı müharibəyə girişmiş birinci dövlət faktiki Çin olub. Koreya müharibəsində. Milyonlarla da itki verib orada. Səhv eləmirəmsə 1 milyon yoxsa 2 milyona yaxındır. Müxtəlif rəqəmlər deyirlər. Çinlilərin öz rəqəmi var, Amerikalıların öz rəqəmi var. Yəni bunlar qorxmayıblar. Giriblər açıq-aşkar Amerika ilə vuruşublar. SSR eləməyib ha onu. SSR heç bir yerdə Amerika ilə birbaşa hərbi konfliktə girməyib. Tarixə də baxsaq görərik. SSR ilə də Rusiya ilə də açıq şəkildə girib döyüşən yenə də Çin olub. Doğru. 60-cı illərdə Sibir tərəfdə. Yəni qorxaq dövlət deyil. Kifayət qədər cəsarətlidirlər, qətiyyətlidirlər, sadəcə olaraq tədbirli iş görürlər. Burada Səxavət bəy, deməli nəyə yanaşmalıyıq? Həm Çinin, həm Rusiyanın, həm də İranın müəyyən məsələlərdə qiymətləndirmə meyarlarını. Birinci, baxaq İranın qiymətləndirmə meyarını. Suriyada
müxalifət ayağa qalxdı o vaxt Bəşər Əsədə Bəli. qarşı. İran neynədir? Təbii ki, hər bir ölkə öz müttəfiqinə yardım göstərdiyi kimi İran da başladı Bəşər Əsədə kömək eləməyə. Razılaşaq ki, qərb ölkələri də olsaydılar belə bir köməyə göstərərdilər. Amma İranın səhvi nədə oldu? İran gördü ki, xalq Əsədi dəstəkləmir. Yəni Bəşər Əsədin öz ayağı üstündə durmaq gücü yoxdur, qüdrəti yoxdur. Bu halda neynədi? Başladı canlı qüvvə ilə yardım göstərməyə. Bu məqbul variant deyildi. Faktiki olaraq bunu eləməklə özün saldığı, əvvəlcədən məğlub olacağı, batacağı bir bataqlığa. Nəticə də məlumdur. Minlərlə əskər itirdi. Hizbullahı faktiki, bəziləri deyir Hizbullahı İran 2023-24-cü illərdə Livanda itirdi. Amma yox, Hizbullahı İran itirdi o Suriya konfliktinə salmaqla. Və hətta bildiyim qədərindən bəzi mənbələrdə 17 general itirməsi ilə bağlı da məlumat var. Nə qədər Bəli. gerçəkdir bilmirəm, amma 17 rəqəmi mənim yadımdadır ki, general itirməsi ilə bağlıdır. Xeyli general itirdi. Ən ağır itki də oldu Hizbullahın itkisi. Hizbullah nə üçün yetişdirilmişdi? Hizbullah yetişdirilmişdi spesifik vəzifələrin yerinə yetirilməsi üçün İsrail ordusuna qarşı döyüşən yerli əhalidən formalaşdırılmış xüsusi təyinatlı faktiki strukturuydu. Bəli. Bunu saldı hara? Saldı Suriyaya, Suriya bataqlığına, Suriya girdabına. Livanda qaldığı müddətdə, BK vadisində qaldığı müddətdə onlar İsrail kəşfiyyatının fəaliyyətindən amandaydılar. Yəni İsrail kəşfiyyatı onların arasına sıza bilmirdi. Suriyaya salmaqla Suriyada istər-istəməz onların arasından əsir düşənlər oldu. Müxtəlif ölkələrin nümayəndələri ilə kontakta girənlər oldu və açıldı. Faktiki olaraq Hizbullah təşkilatı açıldı. Ardınca təbii ki, onların arasından xeyli adamları çəkdilər öz tərəflərinə, İsrail, Amerika, digərləri və müharibə başlayanda Hizbullahın bütün o hərbi sirləri artıq Amerikanın əlində idi, İsrailin əlində idi. Suriyaya girənə qədər belə bir imkanları yox idi. Yəni faktiki o təşkilatın içinə nüfuz edə bilmirdilər. Çünki ərazidə idi, öz ərazisində idi, qorunurdu, mühafizə olunurdu. Suriyaya girməklə o nəzarətdən çıxdı. Bu deməli meyar nədir? Əgər rejim öz ayağı üstündə dayana bilirsə, ona kömək eləmək lazımdır. Öz ayağı üstündə dayanmaq da iki mərhələdən ibarətdir. Bir, öz xalqının bir hissəsi qarşısında dayanmaq. İkinci, xarici intervensiya qarşısında dayanmaq. İran Bəşər Əsədə hansı vəziyyətdə kömək eləməyə çalışdı? Bəşər Əsəd öz xalqının ayağa qalxmış hissəsi qarşısında dayana bilmirdi, duruş gətirə bilmirdi. Yəni bu meyardır. Bu onu göstərir ki, bunun gələcəyi yoxdur. Sən onu zorla orada saxlaya bilmərsən. Girdi və itirdi. Yox, əgər Bəşər Əsəd üsyançıların qarşısında duruş gətirə bilsəydi, bunun ardınca Amerikalılar, xüsusi təyinatlar, nə bilim o Amerikanın özünün hərbiləşdirilmiş hissələri var da, müəyyən tapşırıqları yerinə yetirmək üçün Əfqanistanda da, İraqda da onlardan çox istifadə olunurdu müqavilə ilə. Həmin hissələri başladılar göndərməyə, tutaq ki, o ÇVK Wagner kimi də Əsədin üstünə, onda əgər İran kömək eləsəydi, o başa düşülən idi. Bax, bu İranın qiymətləndirmə meyarı tam şəkildə səhv idi, ona görə də məğlubiyyətə uğradılar, Suriyada iflasa uğradılar. İndi gəlirik Amerikanın, Qərbin və Çinin qiymətləndirmə meyarına. Burada vəziyyət fərqlidir. Çin birinci müharibədə çox kömək eləmədi. 12 günlük müharibədə. Niyə? Qiymətləndirmə aparırdı böyük ehtimalla ki. Bunların, yəni özlərin ayaq üstə saxlamaq gücü var yoxsa yoxdur? Gücü varsa ora maliyyə qoymaq olar. Yəni yardım eləmək olar. Əgər bu dayana bilməyəcəksə, deməli dayana bilməyəcək. Mən onda müdafiəmi çəkib başqa arxada daha sabit, daha təhlükəsiz yerdə təzdən quraram müdafiə sistemimi. Düzdür, itki olacaq, amma itki onsuz da əvvəl-axır olmalıdır da. Yəni bu getməlidirsə gedəcək. İran gördü, Çin gördü ki, İran dayana bilir.
Yəni 12 günlük müharibə sübut elədi ki, İran duruş gətirə bilir. İranın o 12 günlük müharibədəki vəziyyəti bir növ belə deyək də nəyə oxşuyurdu? Rocky filminə baxmısınız da. Bəli. Yumru vururlar, Rockini döyürlər, amma əvvəl-axır qalxır vurur. Bax, faktiki həmin vəziyyətə oxşadı. Yəni, birinci günlərdə döyüldü, çırpıldı, böyük xəsarət aldı, böyük zərbələr aldı, amma sonra özünü toparladı, başladı vurmağa. Və ən deməli, maraqlı əməliyyatlardan biri də Mossadın qərargahının vurulması idi. Mossadın qərargahının vurulması faktiki siqnal oldu ki, əməliyyatı dayandırmaq lazımdır. Çünki o qərargah hər tərəfdən qorunurdu, bütün sistemlərlə qorunurdu, amma ona baxmayaraq raket düz düşdü həmin qərargahın üstünə. Ondan sonra müharibəni dayandırdılar. Yəni gördülər ki, perspektivi yoxdur. Və Çin də gördü ki, Çin düzdür elə o 3-cü, 4-cü gündən sonra müəyyən qədər başlamışdı yardım göstərməyə, amma 3-cü, 4-cü gündən sonra. O müharibədən sonra Çin başa düşdü ki, hə, kömək eləyə bilər. Yəni bura qoyulan xərc böyük ehtimalla batmayacaq. Belə deyək də İran imtahandan uzaq çıxdı da. Hə, o imtahandan uzaq çıxdı. Yəni bu imtahan Rusiya və xüsusilə Çinə verdiyi imtahan idi da, belə deyək də. Səhv başa düşməsin izləyicilər. Bəli, bəli. Bəli. İndi orada başqa bir məsələni də deyək. Məsələn, bayaqları o Əfqanistan məsələsini ki, Amerika Əfqanistandan niyə çıxdı? Amerika Əfqanistana girəndə bilirdi nəyə görə girir. Əfqanistanda demokratik dövlət qurmaq ümidləri yox idi. Onlar bilirdilər ki, Əfqanlar 3 dəfə İngilislərlə vuruşublar, partisan müharibəsi aparıblar, qalib gəliblər. Onlar Əfqanistan müharibəsinin təcrübəsini də yaxşı öyrənmişdilər, SSR-nin apardığı müharibənin. Bilirdilər ki, orada duruş gətirmək çətindir. Əfqanistanda mümkün deyil. Yeganə səbəb, bayaq dediyim kimi, İranla sərhəddə çıxmaq idi və Orta Asiya ilə sərhəddə çıxmaq idi. İndi buradan Trump qoşunları çəkdi. Bayaq o verdiyi suala qayıdırıq. Daha doğrusu Bidenin dövründə qoşunları başladılar çəkməyə, çıxdılar Əfqanistandan. Bu nəyə göstərir eyni zamanda? Eyni zamanda həm də ona dəlalət edir ki, Amerikanın İranla bağlı, İran rejimi ilə bağlı ciddi bir, o təsəvvür olunan kimi ciddi bir məqsədi yoxdur. Əgər o məqsəd olsaydı, strateji məqsəd olsaydı, Əfqanistandan çıxmazdılar. Hətta Trump'ın Biden'i ittiham elədiyi iki məsələ var. Bir, deyirdi ki, mən olsaydım Ukrayna müharibəsi başlamazdı. İki, Əfqanistandan niyə görə Biden qoşunları çəkdi? Yəni, faktiki bu iki məsələdə xüsusilə ittiham eləyir. Yəni, bəli, Trump Biden ittiham eləyir. İki məsələdə, xüsusən bir Ukrayna məsələsində, bir də ki, Əfqanistandan qoşunların çəkilməsi məsələsində. Bəli, siz danışdınız İranın və hesab edirəm ki, belə deyək də, kifayət qədər obyektiv yanaşdığınız məsələyə və Suriyadakı İranın o vəziyyəti ilə bağlı anında belə bir sual yaranır. Türkiyədə indi faktiki olaraq o xaotik olan, hələ tam da nizamlanmamış bir Suriyanın içərisindədir. Siz Türkiyənin perspektivini necə görürsünüz? Türkiyə Suriyaya girməklə faktiki İranın Suriya iflasına qədərki rolunu oynamağa başladı. Suriya ərazisinə girməklə məcburdur. İsraillə gəlir qabaq-qabağa. Bax, diqqət yetirsəz görərsiniz ki, Türkiyə-İsrail münasibətlərinin kəskinləşməsi, ən belə pik həddinə çatması Türkiyənin Suriyaya girməsindən sonra baş verdi. Elə məsələn, İranın da belə götürəndə ən böyük səhvi bu oldu ki, vaxtında Türkiyə ilə danışıb Suriya məsələsinə girməməli idi. Suriya avanturasına girməməli idi. Suriya tarixən həmişə Türkiyənin belə deyək də təsir dairəsində olan ölkə olub. Hələ Türkiyə Osmanlı dövlətini demirəm ha. Osmanlının yerində olan Bizansın dövründə də Suriya Bizansa tabe idi. O ərəblər gələnə qədər. Həmişə Bizansın tabeçiliyində olub. Sonra Türkiyə gəldi, Türkiyənin tabeçiliyinə daxil oldu. Osmanlının tabeçiliyinə daxil oldu. Və Suriyada həmişə Türkiyənin hörməti, nüfuzu daha yüksək olub, daha böyük olub.
Ümumiyyətlə qiymətləndirmədə məsələn götürsək tutaq ki, İraqdır, Suriyadır. İraq tarixən İrana meyilli olub. Hı hı. Suriya tarixən Türkiyəyə meyilli olub. Bunun yəni alternativi yoxdur, başqa bir variantı yoxdur. Sadəcə olaraq müəyyən bir dövrdə sanki hansısa qüvvələr məqsədli şəkildə, bax təsəvvür edin, İraqda əhalinin cəmi 20-25% sünnidir, qalan hissəsi şiədir. Maraqlı bir şey Saddam çıxıyor Hüseyin- ortalığa, üzr istəyirəm bəy. Deməli, Buyurun, buyurun. Türkiyəni atdılar İraq polyasına, meydanına. İranı da atdılar Suriya meydanına. Yəni həmişə bir-bir köhnə oyunçuları elə bil yerlərini dəyişdirdilər. Yerlərini dəyişdilər. Niyə? Yerlərini dəyişdilər ki, bunları zəiflətsinlər. Və zəiflədilər də əslində. Hə, və zəiflədilər. Deməli 20-25% sünni idi, 70-75%, 65% şiədir. Gətirdilər Saddam Hüseyni hakimiyyətə. Saddam Hüseyn sünnidir. Suriyada əhalinin 80-85% bəlkə də sünnidir. Gətirdilər qəribə bir şəkildə Əsəd nəslini. Yeri gəlmişkən Əsədin atasının Hafız Əsədi hakimiyyətə gətirən SSR olub. Maraqlıdır ki, Səddamı da hakimiyyətə gətirilməsində əsas həll edici rolu SSR oynayıb. İndi biz həmişə hər şeydə İngilis barmağı axtarırıq. Deyirik ki, İngilislərdədir günah, Amerikadadır günah. Amma bu hadisələrin ikisini də törədən faktiki olaraq kim olub? Rusiya. Bəladır da, problem yaradıblar. Bəy, digər istiqamətdə İrandan danışdıq, Rusiyadan danışdıq, Türkiyədən danışdıq. İndi istəyərdim bir qədər də özümüzdən danışaq. Biz 44 günlük müharibəyə qədər, yəni faktiki olaraq Qarabağın tamamilə işğaldan azad olunmasına qədər, bu məsələ yekunlaşa qədər bizim bir ideoloji xəttimiz var idi. İnsanların, fərdlərin hamısının bir ideoloji xətti var idi. Və hər kəs Qarabağı işğaldan azad etmək, yəni bu heç hətta deyərdim ki, bu dövlətin xüsusi bir proqramı da deyildi. Yəni bu insanların beyninə yerimişdi də artıq. Yəni xalq özü də bunu həzm eləyirdi. Amma müharibədən sonraki dövrdə hətta prezident də belə açıq-açıq bildirdi ki, yəni bir ideoloji xətt lazımdır, bizim bir hədəf lazımdır, bizə bir hədəf gətirməlidir. Bu hədəfi də gətirəcək qurumlar var, orqanlar var, yəni bunun akademiyası var, alimi var, ziyalısı var, var da var. Yəni burada çoxludur. Amma biz bir boşluğun şahidi oluruq. Siz həm təhqiqatçısınız, tarixçisiniz, araşdırırsınız bu məsələləri. Ümumiyyətlə bu boşluğu nə ilə doldurmaq olar? Əslində ideologiya məsələsində müasir dövrdə bizim bircə dənə yolumuz var, o da Azərbaycançılıqdır. Yeganə yəni yolumuz budur. Azərbaycançılıq. Azərbaycançılıq nə deməkdir? Yəni etnik mənsubiyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq bu ölkənin istənilən vətəndaşını səfərbər edəcək, istənilən vətəndaşını maraqlarına və fərdin maraqları ilə cəmiyyətin maraqlarını, dövlətin maraqlarını birləşdirəcək bir amildir. Bu Azərbaycançılıq məsələsi. Bunun nümunəsini biz Amerikadan götürə bilərik. Bax, fikir verirsiniz, məsələn, Amerikada hər bir Amerikalı olmağı ilə fəxr edir. Amma buna nə ilə nail olurlar? Deməli, təbii ki, bunlara həm də beyinlərinə yeridirlər ki, bəzən də əsaslı şəkildə, kifayət qədər əsaslı şəkildə ki, sizin rifahı, sizin güzəranınız, sizin dolanışığınız, sizin yaxşı yaşayışınız Amerikanın mövcudluğundan asılıdır. Yəni, burada ideologiya məsələsi ilə sosial məsələ bir-birindən ayrılmazdır. Bu, bunun bir tərəfi. Bunlar bir-birini tamamlamalıdır. İndi dövlətimiz də xeyli iş görür bu istiqamətdə, islahatlar gedir, əhalinin o güzaranının yaxşılaşdırılması üçün müəyyən işlər görülür və s. Təbii ki, bunlar daha çox olmalıdır, davam etməlidir. İkinci bir məsələ budur ki, bizim böyük imkanlarımız var. Xaricdəki diaspor təşkilatlarının timsalında, nümunəsində. Məsələn, Suriyada xeyli türkmən var, onlar bəzən özlərinin Azərbaycanlı da hesab edirlər. Sonra İraqda xeyli Azərbaycanlı var. Əfqanistanda var Azərbaycanlılar. Yəni, bütün ətraf ölkələrə baxanda hamısında Azərbaycanlılar yaşayır.
Bunların hamısı üçün müqəddəs dəyər olan nədir? İslam dini. Biz dini dövlət deyilik. Amma Bəli. dini dəyərlərimizə hörmətlə yanaşmalıyıq. Bunu düzdür, dövlətimiz eləyir, amma bəzən baxırsan ki, xüsusilə sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində bəzi vətəndaşlarımız fərqli mövqe göstərirlər. Bu da görüntü yaradır, müəyyən bir görüntü yaradır. Orada olan Azərbaycanlıları bir növ özümüzdən istəsək də, istəməsək də uzaqlaşdırırıq. Yəni, bax, bu Azərbaycançılıqdır, dinimizdir, bizim bunlar ancaq faktiki olaraq bizdə ideologiya qismində çıxış eləyə bilər. Bəy, siz dediniz, amma Azərbaycançılıq, amma bunun bir əsası da var. Nə, məsələn, dil məsələsi. Misal üçün, Azərbaycan dili, siz Təbrizə getsəz, Təbrizdə də Azərbaycan dilində çox rahat. Hətta deyirlər, Əfqanistandakı o Azərbaycanlıların o Qaradağda yoxsa Qarabağda, bilmirəm, yəni orada Qarabağ, düzdürmü? Bəli, Qarabağ. Hə. Oradakılarla rahat Azərbaycan dilində danışıb anlaşmaq mümkündür. Sonra türkmənlərlə, misal üçün, mən dəfələrlə olub rastlaşmışam, yəni Suriya türkmanları ilə rahatdır. Hətta mən efirlərimizin birində İraqdakı, yəni Mosuldan, Kərkükdən olan Azərbaycanlılarımızla, yəni onlar özlərini Azərbaycanlı deyirlər, onlar düzdür, türk deyirlər, amma indi hər halda, yəni Azərbaycan türkü deyirlər həm də. Biz ümumiləşdirib Azərbaycanlı deyirik. Onlara hətta biri ilə də müsahibəm də olub zamanında. Çox rahat, yəni çox rahat şəkildə Azərbaycan dilində rahat danışmaq olur. Biz Dərbənd məsələsi var, necə deyirsiniz İranın o məsələn Dərbəndə qədər Dərbənd məsələsi var faktik olaraq. Bundan əlavə Tiflis məsələsi var. Yəni Cənubi Azərbaycan, Borçalı, digər Gürcüstanın xeyli bir hissəsi var. Yəni bu bir növ əsas verir ki, Azərbaycan bunlarla hansısa bir formada iş apara bilər. Yəni bu işi elə dil üzərindən də aparmaq və bunun üçün düzdür, vəsait lazımdır, bunun üçün əlavə ciddi bir təşkilatlanmaq lazımdır, bunun üçün çox ciddi bir işlər görmək lazımdır. Amma etiraf eləmək lazımdır ki, ən azından biz sadəcə olaraq sanki bir quru bəyanatdan önə keçə bilmirik. Yəni, misal yenə təkrar eləmək lazımdır. Biz əslində Azərbaycan tərəfi, Gürcüstan Azərbaycanlılarını dini baxımdan da yəni, biz özümüzə bağlaya bilirdik. Məsələn, indi mən hətta belə bir informasiya var ki, adi bir də, məsələn, bizim burada səhv eləmirəmsə, İslam Universiteti yaradıldı. Oradan da Azərbaycanlıları gətirməyə cəhd edirlər və problemlər yaşanır. Hələ də onu tam istədiyimiz formaya gətirib çatdırmamış. Yəni, müxtəlif problemlər var. Yəni, uzatmaq istəmirəm. Ümumiyyətlə, bu aspektdən yanaşsa, biz hansı işlər görə bilərik və yaxud da ki, bu nə qədər bizə effekti verə bilər. Həm o dillərin qorunması, o xalqların hansısa bir formada qorunması Suriyada, İraqda, Əfqanistanda və digər yerlərdə. Yəni, bu düzdür, daha böyük dövlətlərin sanki bir dəsti xətti ola bilər. Misal üçün, hesab edin ki, Türkiyə olsa, Türkiyə bu işi çoxdandan görmüşdür və daha böyük işlər görər. Çünki ərazi böyük, dövlət böyük, biraz fərqlidir. Siz kiçik dövlətin yanaşması və kiçik dövlət buradan hansı qazançlar qazana bilər? Bizim o Azərbaycanlılardan istifadə eləyə biləcəyimiz əsas məsələ budur ki, həmin Azərbaycanlılar, orada yaşayan mövcud olan diasporalar öz dövlətlərinin Azərbaycanla o münasibətinə müsbət tərəfdən təsir göstərə bilsinlər. Yəni, bax, əsas bizim məqsədimiz budur. Reallıqda da, yəni, başqa bir variant da yoxdur da, biz başqa neyniyə bilərik ki? Məsələn, dil məsələsini dediniz də, indi bizim öz ədəbi dilimiz 30-cu illərdə yaradılıb. Bunu da yaradan müəyyən insanlar olublar. Bunlar oturublar, fikirləşiblər. Bu subyektiv fikirdir. Məsələn, deyirik ki, hərdən görürsən o dilçilərlə, mən özüm də düz deyil, ədəbi dilin tam tərəfdarıyam. Yəni, belə çıxmasın ki, onun əksini deyirəm. Məsələn, deyirik atlar. Atlar. Bütün digər türk xalqları, əksəriyyəti Qazaxlardır, Özbəklərdir, səhv eləmirəmsə Qazaxlarda elə bu var. Onlar deyirlər də, yazırlar da atlar. Biz deyirik atlar, sonra yazırıq atlar.
Bunu bir misal kimi çəkdim. Hı. Yəni kifayət qədər qüsurlar var. Qüsur hesab edəcəyimiz məsələlər var. Məsələn, başqa bir şey deyim. Deyirik, mən gəlirəm. 2 dəfə şəxs deməli, 2 dəfə işlənir o mən sözü. Bir, əvvəldə mən, Bir dəfə də. sonra dalınca gəlirəm. Qalan bütün türk xalqlarında, bütün türk dillərində deyir, mən gəliru, mən gəlir. Bu norma kimi də qəbul olunub. Amma artıq bizdə formalaşıb da, yəni bu cür yanaşırıq. İndi, məsələn, dil baxımından əgər biz çalışsaq ki, tutaq ki, bu formalaşdırdığımız dili gedək Borçalıda, sonra İranda, İraqda və s. başqa yerlərdə yayaq və bu qalan o yerli dialektləri məhv eləyək və yaxud da aradan götürək, çıxardaq, bəlkə də tarix qarşısında çox böyük bir səhifə xətəyə yol vermiş olarıq ki, çünki dilin özü xalqın tarixidir. Dil məhv olub gedirsə, faktiki olaraq və yaxud da o dilin bir ləhcəsi məhv olub gedirsə, tarixin hansısa bir qatı silinir. Çünki hər bir sözün içində bir sir gizlənir. Xüsusən qədim sözlərin. Bir mənim məqaləm var idi. Deməli, düzdür, çoxlu mübahisələrə səbəb oldu. Məsələn, parça bozbaş sözünün orada izahını vermişdim. Biz də həmişə belə fikirləşirdik. Parça bozbaş nə deməkdir? Parça bozbaş, yəni parça doğranmış ətdir. İndi baxırıq, bozbaşın içində nədir? Komponentləri nədən ibarətdir parça bozbaşın? Ətdir, kartof indi sonradan gəlib, sudur, soğandır, noxuddur. Sonra baxırıq ki, Çuvaş dilində noxuda parça deyilir. Aha. Çuvaş dili Oğur dilidir. Var Oğuz dili, var Oğur dili. Hə. Oğur dilinin yeganə nümayəndəsidir. Türk dilləri 2 qrupa bölünür da, Oğur və Oğuz dilləri. Oğur dilləri də deməli hansılar olub? Hun dili olub, Xəzər dili olub, Bulqar dili olub, Avar dili olub. Bunlar sayılır ki, Oğur dilləridir. Bu dillərdən bir dənəsi sağ qalıb, yəni gəlib çatıb dövrümüzə, o da Çuvaş dilidir. Qalan hamısı Oğuz dillərinin içində əriyib yoxa çıxıb. Niyə Oğuz deyirlər? Məsələn, Oğuz dillərində öküzə öküz deyilir, amma Oğur dillərində deyilir vakar. Və yaxud da biz 8 deyirik, onlar deyirlər sakar. Biz 9 deyirik, onlar deyir toxar. Biz deyirik mən, onlar deyir eper, epe. Biz deyir eper. Yəni bax bu formada gedir. Azərbaycanda da ehtimala görə vaxtı ilə, tək ehtimal deyil də, elə Xəzər dövründən, Xəzər xaqanlığı dövründən burada Xəzərlər yaşayıblar, Bulqarlar yaşayıblar və digər xalqlar. Burada yayılmışdı ilkin mərhələdə Oğur dili. Bu onu göstərir. Sonra o dil Oğuz dilinin təsiri altında yoxa çıxdı, əridi, qarışdı Oğuz dilinə və yoxa çıxdı. Amma həmin dildə müəyyən sözlər qaldı. Məsələn, bugün baxanda tutaq ki, parça bozbaş yenə deyirəm, bir mənalı deyil. Ola bilər, bəlkə də elə həmin o sırf doğranmış ət deməkdir. Amma bu orada qalıb. O cümlədən məsələn, sabahları həmin o dil məsələsini biz başlasaq, tutaq ki, dilin üzərində quraq, yox, bu məncə yaxşı variant deyil. Hər bir bölgənin, hər bir yerin özünün ləhcəsi qalmalıdır. Özdə bir məsələ də var ki, Azərbaycan dili elə bir dildir ki, burada hansı ləhcədə danışırsan danış, hamı bir-birini gözəl başa düşür. Yəni fərqli şey yoxdur burada. Bir-birindən kəskin şəkildə fərqlənmir. Məsələn, Kürd dillərində var Qurani dili, var Sorani dili, var Pəhləvani dili, var Zaza dili. Bunların daşıyıcıları bir-birlərini başa düşmürlər. Yəni danışanda bir-birlərini başa düşmür. Müəyyən sözləri başa düşə bilərlər, müəyyən sözləri anlaya bilərlər, amma belə rahat şəkildə başa düşmürlər, danışa bilmirlər. Bizdə bu problem yoxdur. Ona görə məsələ əsas qurulmalıdır nəyin üstündə? Bayaq dediyim kimi, yəni bu Azərbaycan amilinin üstündə qurulmalıdır. Və siz bir şey dediniz, misal üçün dediniz ki, o xalqlar, o dövlətlərə elə eləməlidir ki, indiki bizim bu Azərbaycan dövləti ilə o dövlətlərin arasında bir münasibət qurulsun. Amma biz nəyə baxmalıyıq? Misal üçün, Gürcüstanda nə qədər deputat çıxarda bilir bizim Azərbaycanlılar? Nə qədər nazir çıxarda bilirlər? Dərbətdə vəzifədə nə qədərdir? Yəni Dağıstanda nə qədər yüksək vəzifədə bizim Azərbaycanlılar var?
İran qoya qırağa, İran biraz tamamilə fərqlidir. Və hətta ki, götürək Əfqanistanda və ya digərlərində. Yəni bizim adi misal üçün SSR-nin dövrünə baxaq, görək nə qədər gürcülər hakimiyyətdə olub, yalnız Azərbaycanda bir-iki nəfərin adını çəkə bilər və yaxud da ermənilər bir qədər. Biz bir qədər nəsə bu siyasi məsələlərə yadıq, ya bilmirəm, siyasi məsələlərdən bir qədər qaçaq olmuşuq. Niyəsə bilmirəm. Hesab edirəm ki, bu məsələlər olmalıdır. Və istəsəz buna fikir bildirə bilərsiniz, istəsəz də ki, sonuncu bir sualımı verəcəm. Fikir bildirim. Deməli, adicə elementar biz baxaq Sovet İttifaqı qəhrəmanlarına. Azərbaycandan nə qədər adam Sovet İttifaqı qəhrəmanı olub? Biz adətən deyirik 120 nəfər. Bəli. 120 nəfərin neçəsi Səxavət bəy Azərbaycanlı olub? Biz rəqəmlərə baxsaq, səhv eləmirəmsə, ola bilər yanlaram, bəlkə nəsə dəqiq yadımda deyil, təxminən 40 nəfəri. Azərbaycandan. 40 nəfər. Bu nəyə göstərir? Subyektiv amili göstərir ki, bir balaca Azərbaycanlılara qarşı münasibət o qədər də doğma deyildi. Bəli. Rusları həmişə nə aldadıb? Bu xristiyan adı. Məsələn, ermənilərin xristiyan olması. Bu həmişə aldadıb onları. Fikirləşiblər ki, elə bizdəndirlər. Düzdür, Rusiya dövlətinin başında duranları aldada bilməzdilər. Bəli. Bu mümkünsüz bir şeydir, amma sıravi Rusları adi tutaq ki, 2-ci, 3-cü, 4-cü, 5-ci dərəcəli məmurları bu aldadırdı. Çünki nəyə görə deyirəm bunu? Ermənilərin xristiyanlığı Rusların xristiyanlığı ilə eyni deyil. Erməni kilsəsi tamamilə başqa kilsədir. Onların heç bir məsələdə Rus kilsəsi ilə, Pravoslav kilsəsi ilə uyğunluğu yoxdur. Xristiyanlıqda İsa'ya 3 baxış var. Birinci baxış budur ki, İsa Allahın peyğəmbəridir. Bu baxış tərəfdarlarından bugün qalan çox azdır da. Bir dənə qalıb Yehova şahidləridir, həmin o ideyanı təbliğ edənlər. Sonra baptistlərin arasında müəyyən qruplar var. Vəssalam. Vaxtı ilə çox olublar bunlar. Bunlara Keşiş Arinin tərəfdarları deyirdilər. İkinci baxış belədir ki, İsa'nın bədəni insan bədənidir, ruhu Allahdandır. Katoliklərdir, pravoslavlardır, protestantlardır, əksəriyyəti bu əqidədədirlər. Üçüncü baxış budur ki, İsa'nın bədəni də Allaha aiddir, Allah bədənidir, Tanrıdandır, ruhu da Tanrıdır. Bu erməni kilsəsi keçmişdə, Alban kilsəsi keçmişdə və çox maraqlıdır Efiopiya kilsəsi. Yəni, bax, bu 3 kilsənin deməli baxışı belədir. Qəribədir ki, indi təsadüfdür nədir? Efiopiya kilsəsinə Pravoslav kilsəsi deyirlər. Bu erməni kilsəsinə də bunun üstündə uzun müddət bax belə yanaşırdılar ki, bunlar da pravoslavdılar. Sonradan Ruslar başa düşdülər geniş təbəqədə. Yəni yenə deyirəm, o yuxarı təbəqə bilirdi onu, bilməyə bilməzdi. Aşağı təbəqə başa düşdü ki, bunlar belə deyil də, yəni başqa cürdə və o da həmin o yanlış təsəvvür elə müharibə vaxtında özünü göstərirdi. Məsələn, tutaq ki, Rus generalıdır, bunun qabağına gəlir, Həzi Aslanova verək, yoxsa tutaq ki, bu birisinə verək, Sovet İttifaqı qəhrəmanın, götürüb verirdilər Erməniyə. Yəni, bax, bu məsələ var. Sonra bayaq dediyiniz ikinci Gürcüstan məsələsini deyək də, misal üçün. Gürcüstanda Azərbaycanlıların qabağa getməsi üçün Azərbaycanlılar gərək Gürcü dilin mükəmməl şəkildə öyrənsinlər, hamısı. Düzdür, bilirlər, indi çox hissəsi bilir, amma bir hissəsi bilir. Sonra Gürcü cəmiyyətinin içinə inteqrasiya eləsinlər. Gürcü cəmiyyətinin içinə inteqrasiya eləməkdən ötürü də gərək onlarla oturasan, yəsən, içəsən, onların yediyindən yəsən, içdiklərindən içəsən, dostluq eləyəsən, bir-birinin evinə gedib gələsən. Bu da yenə də obyektiv səbəbdir də, yəni tam alınmır. Ya da Gürcü dövlətinin, Gürcü cəmiyyətinin özü elə bir forma almalıdır ki, məsələn, o Qərbi Avropanın müəyyən demokratik ölkələri kimi. Ki, baxmasın dininə, nə bilim, dilinə, başqa fərqlərə baxmasın, desin ki, mənim vətəndaşımdır, bunu mən deməli, çəkməliyəm qabağa. Əgər savadı, istedadı, biliyi varsa, bu halda deputatlar da olacaq, dövlətin başında duranlar da olacaq. Bunu deməli, Azərbaycan dövləti onlara kömək eləməlidir, belə məsələlərdə.
Bəli. Xüsusilə məsələn Gürcüstan tutaq ki, Azərbaycandan asılı vəziyyətdədir, müəyyən məsələlərdə asılı vəziyyətdədir. Bəzən o görürsən ki, həmin asılılıq artır, bəzən azalır. Bu Gürcüstan-Azərbaycan münasibətlərində bax bu prioritet istiqamətlərdən biri olmalıdır ki, orada Azərbaycan diasporuna dəstək verilsin. Və sabah da həmin Azərbaycan diasporu da o dəstəyi başqa bir formada qaytaracaq. Elə bir formada ki, o həm Gürcüstanın xeyrinə olacaq, həm Azərbaycanın xeyrinə. Razıyam, razıyam. Və sonda ümumiyyətlə bir proqnozunuzu almaq istəyirəm. İranla bağlı, yəni İran-Amerika bu prosesin sonu necə ola bilər və sonunda bu prosesdən Azərbaycan hansı formada yəni yararlana bilər? Çünki biz İranın vurulması həm də ərzaq təhlükəsizliyi ilə də bağlı. Çünki Bəndər-Abbas limanı var, orada çox ciddi problemlər baş verə bilər. Yəni bu məsələ və bundan əlavə bu trip layihəsi var ki, İran faktiki olaraq buna qarşıdır ən azından. Amma hansısa bir formada Amerika gəlib ən azından Cənubi Qafqazda Ermənistanda oturub bayaq dediyiniz kimi o Ermənistan səfirliyinin sayı, planı və digər məsələlər. Siz qısa vadədə nələr görürsünüz? Çünki uzun vadəni görmək, elə bir proseslər gedir ki, görmək mümkün deyil. Zənnimcə proseslər ancaq bir istiqamətdə gedir. Əvvəl-axır belə fikirləşirəm ki, Amerikanın qlobal mənada diktəsi ilə planında nəzərdə tutulan məsələlər gerçəkləşəcək, olacaq. İran əməkdaşlığa gedəcək Amerika ilə. Bunun geci və ya tezi var. Çünki uzun müddət bu vəziyyətdə saxlamaq olmur da, yəni cəmaatı saxlaya bilmərsən bu vəziyyətdə. Əvvəl-axır getməlidir. Amerika ilə münasibətlərin istiləşməsinə getməlidir. Çünki nə qədər biz baxsaq da, görsək ki, tutaq ki, Çin kömək eləyir, Rusiya kömək eləyir. Bunların yardımı Qərbin elədiyi işlərlə bərabər deyil də. Bax, bir misal çəkim sizə. Vaxtı ilə Rumuniyada Lukoil deməli işləyirdi. Lukoil orada neft çıxardırdı. Lukoilin işlədiyi dövrdə Rumuniyada cəmaat iqtisadi cəhətdən çox böyük məşəqqət və çətinlik çəkirdi. Sonra Lukoil özü çıxdı oradan. Ya özü çıxdı, ya çıxartdılar, müqavilənin vaxtı qutardı, nə oldusa, BIP-ini gətirdilər. Mənim bir yaxın dostumun qohumu orada işləyirdi, yəni ondan eşitdiyimi deyirəm. Deyir, indi BIP-nin maşınları açıq-aşkar qırmızı işıqda keçəndə də qaiz onların polisi saxlamır. Ona görə yox ha, qorxur. Minnətdarlıq əlaməti olaraq saxlanır. Çünki BIP-i gələndən sonra Rumuniyada cəmaatın güzaranı, dolanışığı xeyli şəkildə düzəldi. Qərbin verdiyi, təqdim elədiyi o münasibətlər zamanı təqdim elədiyi belə deyək də müəyyən maddi məsələlər Çinin və Rusiyanın təqdim elədiyindən daha çox olur. Təqdim edə biləcəyindən daha çox olur. Ona görə istər-istəməz İran gec-tez Amerika ilə razılaşacaq. İndi 1 ilə baş verəcək, 2 ilə olacaq bu, 3 ilə olacaq, bunu biz bilmirik. Amma əvvəl-axır razılaşacaq. Burada indi biz baxmalıyıq ki, Amerikaya nə lazımdır? Bax, bizim üçün maraqlı olan bu məsələdir. Amerika İranla Türkiyə arasında müharibənin, konfliktin olmağını istəyirmi? Mümkün mənada görsənmir bu. Mənə elə gəlir ki, yox. Əgər bunlar onu istəsəydilər, biz Amerika ilə İngiltərəni həmişə tandem kimi baxırıq da, deyirik ki, bir yerdədirlər. Bunu istəsəydilər bunlar, İraqı vaxtında aralayıb, alıb, onlar arasında konfliktin yaranması səbəbini aradan götürməzdilər. Doğru. Bax, bir dənə elə bir element bunu deyim. Sonra Amerika istəyirmi ki, İranla Çin arasında müharibə olsun, konflikt olsun? Yox. Sərhədləri də yoxdur, amma belə də ola bilməz də. Yəni o vaxt o halda müharibə ola bilər ki, İran Əfqanistana girsin, Əfqanistanı tutsun, orada bunlar çıxsınlar sərhəddə. Bunu da istəmir. Bu Amerikada yenə deyirəm, mənim öz nəzəriyyəm var bu məsələlərə. Mənim fikrimcə Amerikada iki qüvvə arasında mübarizə gedir. Bu qüvvələrdən biri qlobalistlərdir.
Bizdə qlobalist deyəndə həmişə mənfi yanaşırlar. Bəlkə haqlıdırlar, bəlkə haqsızdılar. Hamımız o kütləvi informasiya vasitələrindən, sosial şəbəkələrdən oxuduğumuz əsasında danışırıq da. Bir qüvvə qlobalistlərdir. Qlobalistlərin məsələn nümayəndələrindən biri prezident seçilən, tutaq ki, deyə bilərik Barack Obama. Bəli. Açıq-aşkar şəkildə onların nümayəndəsi idi. İkinci qrup təhlükəlidir. İkinci qrup məsihçilərdir. Bizdə el arasında bunlara siyonistlər deyirlər, amma əslində fərqləndirmək lazımdır da. Yəni onlar siyonistlər deyirlər. Məsihçilər fərqlidirlər. Məsihçilər kimlərdir? Bunlar əsasən protestantlardır. Protestant məzhəbinin müxtəlif qollarıdır. Bunlar inanırlar ki, Yerusəlimdə Qüds məbədi bərpa olunmalıdır, Yahudilərin 3-cü məbəd tikilməlidir. 3-cü məbəd tikilsə, İsa Məsih zühur eləyəcək. Bunların inandığı budur. İndi bu kontekstdən yanaşanda Amerikada hansı qüvvə qalib gələcəksə, bu regionun taleyi, sonraki hərəkətlər hamısı ondan asılı olacaq. Qlobalistlər qalib gəlsə, tamamilə başqa istiqamətdə gedəcək məsələlər. Yox, əgər məsihçilər qalib gəlsələr, amma onların qalib gəlmə mənim zənnimcə belə bir şansı yoxdur. Məsihçilər qalib gəlsələr, tamam başqa istiqamətdə gedəcək. Bir də bir şey deyim, Səxavət bəy, maraqlı məsələdir. 19-cu əsrdə Van Beri adlı bir şəxsi Yahudi olub özü. Səhv eləmirəmsə, İngiltərənin kəşfiyyatçısı olub. Amma Macaristanda yaşayıb. Macaristan Yahudisi olub. Bunu Türk adı altında Macarların ulu babalarının çıxdığı yerləri tapmaq o əfsanəsi ilə, bəhanəsi ilə göndəriblər Orta Asiyaya. Bütün İranı, Azərbaycanı, sonra indiki Orta Asiya respublikalarının hamısını gəzib. O əsərini oxuyanda çox maraqlı detallar görürsən. Özü də çox savadlı, istedadlı insan olub da, hamısı ilə yola gedib, hamı ilə dil tapılmış. Çox maraqlı bir şey deyir. Deyir ki, Türkmənlər haqqında yazır. Deyir ki, dünyanın ən döyüşkən xalqıdır. Türkmənistan türkmənlərini nəzərdə tutur. Deyir, əgər bunların bir bacarıqlı lideri olsaydı, bacarıqlı rəhbəri olsaydı, bunlar bütün dünyanı tutardılar. İşləri, gücləri ancaq çadırın yanında gecələr oturub, ocağın ətrafında. Nağıllara zada qulaq asmaqdır. Sonra saz-zat çalırlar, belə mahnılar ifa edirlər. Bir də öz aralarında danışırlar ki, filan kəsin oğlu tutaq ki, özbəklərin üstünə basqın elədi, filan qədər qul gətirdi, nə bilim, at gətirdi. Bunu eşidəndə ata oğlunun başına qapaz vurur ki, kül sənin təpənə və filan kəsin oğlu getdi, çaldı, çapdı. O Kitab-ı Dədə Qorqudda ki, deyir, qan tökdü, nə bilim, neynədi, ad qazandı. Sonra danışır ki, Türkmənlər haqqında danışanda orada bir balaca çıxarış deyim. Deyir ki, bütün onların səviyyəli məclislərində gördüm ki, ancaq Azərbaycan mahnıları ifa edirlər. Hələ bu 19-cu əsrin əvvəlləridir, ortaları zaddır təxminən. Deyir, soruşdum ki, niyə Azərbaycan mahnıları ifa edirsiniz? Deyir, ya Azərbaycan şeirləri oxuyursunuz? Deyir, utandılar, başlarını saldılar aşağı. Dedilər ki, onlar bizdən savadlıdırlar. Onların mahnıları bizim mahnılardan qəşəkdir, yaxşıdır. Və şeirləri də bizim şeirlərimizdən gözəldir. Mənə maraqlı gəldi ki, niyə bax bu türkmənlərin döyüşkənliyin bu axtarır, maraqlandırır. Orada çox maraqlı bir şey deyir, təklif verir. Deyir ki, Rusiyanın qabağını almaqdan ötürü böyük bir türk dövləti qurmaq lazımdır. Bu Van Berinin sözüdür. Böyük bir türk dövləti qurmaq lazımdır ki, bu dövlət Rusiyanın ambisiyaları qarşısında bir növ belə deyək də balans rolunu oynasın. Ki, onların, Rusiyanın Avropaya təzyiqi azalsın. İndi gəlin, Səxavət bəy, baxaq. Orta Asiyada belə bir dövlət qurmaq olarmı? Yəni, o bir qədər çətin mümkün. İndiki mərhələdə mümkünsüzdür hətta deyərdim. Ruslar da yəqin ki, oxuyurdular da, o Van Berini də oxuyurdular, başqa kitabları da, başqa əsərləri də, özlərinin kəşfiyyat məlumatlarını, hər şeyi oxuyurdular, öyrənirdilər. Orta Asiyanı elə böldülər ki,
Eyni tayfanın yarısını elədilər Özbək, yarısını elədilər Qazaq, yarısını elədilər Türkmən. Elə bir vəziyyətə saldılar ki, indi bunları o mozaikanın elementləri də birləşdirmək demək olar ki, mümkün deyil. Doğru. Düzdür, axır vaxtlar Amerikalılar o Koreya vasitəsilə Özbəkistanda müəyyən işlər görürlər, Özbəkistanın iqtisadiyyatı inkişaf eləyir. Yəni orada belə deyək də, o Orta Asiya respublikaları arasında ən perspektivli ölkələrdən biri, bəlkə də elə ən perspektivlisi əslində Özbəkistandır. Həm insan resurslarına görə, həm də müəyyən o iqtisadiyyatına görə. Bir də əhalinin özünün o intizamlı olmağıdır, zəhmətkeşliyidir və s. Bunlar böyük rol oynayır da. Özbəklərdə bu var. Zəhmətkeşlik var, düzgünlük var. Amma say o say deyil ki, sabahları ya Çinin qarşısında balans rolunu oynasın, ya da Rusiyanın qarşısında balans rolunu oynasın. İndi gəlin baxaq, o regionda balans rolunu kim oynaya bilər? İran. Vəssalam. Bax, bu da sizin sualınıza cavabdır. Yəni, Aydın. lazımdırmı İranı parçalamaq, İranı dağıtmaq, Qərbə bu lazımdırmı? Heç bir halda lazım deyil. Hətta məsihçilərə belə lazım deyil. Nəyə görə? Çünki həmin o Yaşıllar İttifaqı qarşısında, çünki tarix həmişə ondan ibrət dərsi götürmək üçündür. Vaxtı ilə bizim tarixdə ümumiyyətlə ağ ləkələr, qara ləkələr həddindən artıq çoxdur da. Məsələn, deyirlər ki, Misirdə İsmailli məzhəbi vaxtı ilə hakimiyyətdə olub, Səlahaddin Əyyubiyə qədər. Bunlara çox böhtan atırlar da, o İsmaillilərə. Deyirlər ki, nə bilim, xaçpərəstlərlə ittifaqa girdilər, müsəlmanlara xəyanət elədilər, arxadan vurdular. Bunlar hamısı yalandır. Misirdə Fatimilər xaçpərəstlərlə vuruşurdular. Özü də həqiqətən də vuruşurdular. Amma nəticə əldə edə bilmirdilər. Niyə nəticə əldə edə bilmirdilər? Çünki Misirdə şiələr vuruşurdu. Bu tərəfdə sünnilər vuruşurdu xaçpərəstlərlə. Səlcuqlular, Suriyalılar və digərlər də, Zəngilər dövləti, başqaları. Heç bir nəticə əldə edə bilmirdilər. Niyə? Çünki ayrı-ayrılıqda vuruşurdular, həm də bir-birləri ilə vuruşurdular. Sonra Səlahaddin Əyyubi qılıncla gəldi. Orada şiələri də özünə tabi elədi, ram elədi. Sünniləri də özünə bağladı və vahid dövlət yaratdı. Sonra da dalınca da xaçpərəstləri o Yerusəlim krallığın ləğv elədi, məhv elədi. Doğru. Faktiki olaraq əsasını o qoydu, Bəybaş da axırıncı zərbəni vurdu. İndi bugün Türkiyə həmin yola qədəm qoyub faktiki. Suriyaya girməklə həmin yola qədəm qoyub. İndi bir dənə bizim tamaşaçılara müraciət edirəm. Özləri üçün də bekar vaxtlarında bir imkan olanda açsınlar, baxsınlar. Deməli, xəritədə baxsınlar, Yerusəlim krallığı 11-13-cü əsrlər coğrafiyası, ərazisi və indiki İsrail dövlətinin ərazisi. Birin birinə üst-üstə düşür. Demək olar ki, üst-üstə düşür. Nə vaxt Yerusəlim krallığı davam gətirdi? O vaxt davam gətirdi ki, Misirdə Fatimilər idi, şiələr idi, Suriyada sünnilər idi. Birləşə bilmirdilər və ayrı-ayrılıqda vuruşurdular xaçpərəstlərlə. Nə vaxt Yerusəlim krallığı məhv oldu, getdi? Səlahaddin Əyyubi bu iki dövləti, Misirlə Suriyanı birləşdirəndən sonra. Faktiki ondan sonra zəiflədi, ardınca da yoxa çıxdı. Deməli, məsihçilər də baxırlar da, bundan bir nümunə götürürlər. Neynəmək lazımdır? Eyni kolliziyanı təkrarlamaq lazımdır. Təkrarlamaq üçün neynəmək lazımdır? İran qalmalıdır. Bu məsihçilərin nəzəridir. İndi gəlin bu şərti olaraq qlobalist dediklərimizin nəzərinə baxaq. Rusiyaya qarşı balans yaratmaq üçün, Çinə qarşı balans yaratmaq üçün, halbuki Çinə qarşı balans yaratmaq lazım deyil. Əslində Çinlə Amerikanın elə bir problemi yoxdur. Çinin problemi Amerikanın müttəfiqləri iləndir. Doğru. Bir-iki müttəfiqi iləndir problemi. Qlobal şəkildə götürəndə Çinlə Amerika arasında nə problem var? Problem yarana bilər, bilirsiniz nə vaxt? O vaxt problem yarana bilər ki, Rusiya tamamilə zəifləyər. Zəifləyəndən sonra Sibir Respublikası yaranar. Sibir Respublikası yaransa, Alyaska vasitəsilə Amerika həmin Respublika ilə çox yaxşı, gözəl münasibətlər quracaq. Və Çin də həmin o Respublikanın ərazisini tutmaq istəsə. Çünki bu da tarixdə olub. 20-ci illərdə vətəndaş müharibəsi dövründə
Sibir Respublikası, sonra Volqa boyu ərazilər hamısı ayrılmışdı. Deyilənə görə Amerikanın öz planında da var ki, Rusiyanı haçansa bölmək istəsə, deməli 3 yerə bölməlidir. Tarixi Rusiya torpaqları, sonra gəlir Volqa boyu, ardınca gəlir Sibir. Yəni bu 3 yerə bölünməlidir ki, normal belə deyək də, bu dövlətlərin hər biri ilə normal münasibət saxlaya bilsin. Bu vəziyyətdə problem yarana bilər. Amma bu vəziyyət nə vaxt ola bilər? Rusiya gedəndən sonra, ləğv olandan sonra. Əgər ləğv olsa, yəni Amerikanın o nəzərdə tutduğu plan həyata keçsə, ona qədər Çinlə elə bir problem yoxdur. Problemi yaradan Trump oldu. Çinlə problemi yaradan. Çinin gücün əslində Rusiyaya yönəltməli idi. Rusiya ilə də Çinin münasibətləri yaxşı deyil. Sərhəddədirlər. Doğru. Yəni bax bu səbəb budur. İndi biz götürək baxaq deyək ki, bizim o ekspertlər danışırlar, bu gün vuracaqlar, sabah vuracaqlar, bunu dağıdacaqlar, onu partladacaqlar, onu böləcəklər. Gəlin burada böyük bir Turan dövləti quraq, nə bilim neyniyək. İndi gəlin bu bir tərəfinə baxaq Səxavət bəy. Deməli, təsəvvür eləyin ki, İran parçalandı. Həqiqətən də bax bu bizim bu Qore ekspertlərdir də, deyir o başa bəla ekspertlərin proqnozları. İndi proqnozdur da kimi qınamaq olar ki? Doğru. Bu parçalandı. Parçalanandan sonra bugünkü məqalədə də gördünüz də, orada İran ərazisi ostanlardan 31 dənə ostandan ibarətdir. 31 ostandan deməli Azərbaycanlılar yaşayan, türklər yaşayan hissə faktiki olaraq gəlir, deməli Elburz ostanında yekunlaşır. Yəni kompakt yaşadıkları ərazi Elburz ostanı ilə yekunlaşır. Ondan sonra başlayır Xorasan hissəsi. Xorasan hissəsində, İranın Xorasan hissəsində türklərin sayı çox azdır. Yəni elə bir türk say çoxluğu yoxdur. Yeganə bir dənə şimali Xorasanda Xorasan türkləri o əsl qızılbaşlar. Qədim 16-cı əsr, 17-ci əsr qızılbaşları, bax onlar yaşayırlar. Onlar da 16-cı əsr bizim o ləhcəmizdə danışırlar bugün. Bunları gah bəzən deyirlər özbəkdilər, bəzən deyirlər nə bilim türkməndilər, nədirlər, amma Azərbaycanlıdırlar. Deməli, onlar yaşayırlar. Ona qədər olan ərazi hamısı fars dilli, İran dilli xalqların məskənlaşdığı ərazidir. İndi təsəvvür edin ki, tam parçalandı. Parçalanandan sonra bölündü. Bölünəndən sonra deməli burada yarandı Fars dövləti. Xorasan Fars dövləti tutaq ki, nə bilim bu tərəfdə yarandı elə Şiraz Fars dövləti, ya İsfahan Fars dövləti. Azərbaycan, Türkiyə və Azərbaycanın Orta Asiyaya gedən yolu bağlanır, yoxsa bağlanmır, açıq qalır. Onunla da söhbət qalın. Tam bağlanır. Azərbaycanın əldə elədiyi nə olur? Və yaxud da Türkiyənin əldə elədiyi nə olur? Türk respublikaları ilə yaxşı münasibət saxlaya biləcəkmi bu vəziyyətdə? Planlaşdırılan. Münasibət də nədən gedir söhbət? Təzədən Çingizxan imperiyasının qurulmağından, Əmir Teymur dövlətinin qurulmağından getmir. Burada Çindən gələn belə o iqtisadi yollar ki var, o yolların qorunub saxlanmağından gedir ki, hamı buradan xeyir mənfəət götürsün. Düşmən, Türk dövlətlərinə düşmən, acıqlı, qəzəbli bir Fars dövləti yarandı həmin ərazidə. Özdə həmin o Fars dövlətinin İran körfəzinə də çıxışı var. İndi birdən bu variantı da təsəvvür edin. Neft də qaldı bunların əlində, Xuzistan tərəf. Körfəz də onlarda. Sən nə əldə edirsən? Su yox. Heç nə yoxdur. Su yoxdur, təbii sərvət yoxdur. Təxminən 12-13 milyon adam, onlar da yazıqlar, gözlərini tikiblər Bakı neftinə ki, bəlkə Azərbaycan bunları nəsə bir yardım göstərsin. Neftin, qazın o satışından əldə olunan gəliri onlardan da bölsünlər. Dəqiqə başı da müraciət edirlər ki, qardaş deyilik, kömək eləyin də. Özümüzə çatırmı? Yəni bax bu böyük bir sualdır. Həqiqətən böyük bir sualdır. Bizdə də ekspertlər danışanda düz deyir, belə odlu, alovlu şəkildə Turan dövləti qurulacaq, nə bilim Azərbaycan, böyük Azərbaycan qurulacaq. Bir anlıq fikirləşmirlər ki, bu böyük Azərbaycan altında sonradan hansı problemlər yarana bilər. Əgər qurulsa, yəni bu onsuz da utopiyadır. Yəni bu fikirlər utopiyadır. Ola bilər. Azərbaycan təbii ki, bizim hamımızın ümdə arzumuz, ümdə
istəyimiz, məqsədimiz Azərbaycanın bütöv olmasıdır, bir olmasıdır. Gələcək üçün də, yəni gələcəkdə bu böyük ali bir məqsəddir. Amma indiki vəziyyətdə bu nəyə gətirib çıxara bilər? Adi elementar bir şey deyim. Amerikanın yaxınlığında mənim yadımdan çıxıb bəzi adalar var, bütün günü Amerikaya yalvarırlar ki, bizi ştat kimi qəbul edə. Amerika qəbul eləmir onları. Deyir, niyə qəbul eləmirsən? Bunlar axı yalvarırlar, miting keçirirlər, xahiş edirlər, petisiyalar verirlər, nə bilim nə ki, bizi qəbul eləyin də, biz də istəyirik Amerikalı olaq, deyir yox. Çünki Amerikalıya verdiyi həmin o yardımı, vəsaiti, o sosial rifahı bunlara da eləməli olacaq, verməli olacaq. Yüksdür də. Hə, yükdür. Bu da vermək istəmir. İndi demirəm, Azərbaycan bizim üçün yükdür. Yox. Sadəcə olaraq məsuliyyətsiz çıxışlarla, məsuliyyətsiz o çağırışlarla bəzi adamların, yəni bu bizim dövlətin siyasəti deyil. Bu bəzi adamların tutaq ki, sözləridir. Bizim vətəndaşlarımızı biraz pis vəziyyətə sala bilərlər. O oxşuyur Trump'ın həmin o çağırışlarını. Doğru. Ki ayağa qalxın, gəlirik. Amma gəlmir. Amma gəlmir də, gəlib çıxmış. Təşəkkür edirəm bəy sizə vaxt ayırdınız və geniş şəkildə məsələləri ən azından müzakirə elədiniz və özünüzün çox maraqlı və çox maraqlı yanaşmalarınız oldu. İzləyicilərə təşəkkür edirəm ki, vaxt ayırdılar, bizə baxdılar. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Tamaşaçılarımıza da təşəkkür edirəm. Sağ olun.